Salam aleyküm dostlar. Hər birinizi salamlayıram. Xahiş edirəm, izləyən varsa bildirin. Səs qaydasındadır, yoxsa yox. Çünki küçədə piyada gəzə-gəzə yayım eləmək qərarına gəldim. Demək, uzun müddətdir də bu şey mənim əsəblərimə çox toxunur. Və hardasa 5000-ə yaxın, demək, dost siyahımda 5000-ə yaxın izləyici var idi. O 5000-dən, izləyici deyəndə ki, dost siyahısı. 5000-dən 1000-i silmişəm, qalıb 4000-i. İndi o 4000-i də İstəyirəm endirim, nə bilim, bilmirəm də nə qədərə. 1500-əmi, 1000-əmi, 500-əmi. Amma ki, o imkansızdır, çünki tanıdığım, yaxşı tanıdığım, şəxsən tanıdığım elə adamların sayı hesabı yoxdur. Demək dostlar, dünən axşam bir dənə post yazmışam. Həmin postda efiri dayandırdım. Ha, yox, baxan var deyəsən. Xahiş edirəm, kim baxırsa desin ki, görüntü var yoxsa yox, səs yaxşıdır yoxsa yox. Çünki mən kompüterim yanımda deyil, ona görə bilmirəm, səs var yoxsa yoxdur. İbrahim bəy, səs var, xahiş edirəm, şərh bölümündə yazın, bilmək istəyirəm. İbrahim İsmailov. İsveçrənin hökumət binası, parlamenti, hökumət binası, Mərkəzi Bankı, bütün dünyanın pulları burada. Burada bakın. Bahadır bəy, səs var yoxsa yoxdur? Bayaqdan soruşuram, bir nəfər yazmır. Hə, nəysə, keçirəm sözümün Mustafasına. Demək, dünən axşam bir post yazdım ki, o Xoşgədəmin, nə bilim o Səidə Bəkir qızıdır, nədir, bu Zaurların, bu Şəşinin, Şomunu, nə bilim adlarını da bilmirəm onları. Bunları xəbər lentinə daşıyan bütün adamların hamısını şəxsən mən öz dostluğumdan siləcəm. Dost siyahımdan siləcəm. Və hamıya da təklif edirəm, çağırış edirəm ki, qardaş, bu telekanallarda bu rəzilliyi bilirsiniz nəyə görə var? Ona görə ki, buna tələbat var. Buna baxırsınız, hamınız baxırsınız. Baxmağınız cəhənnəmə. Bax, indi mənə bir dənə sualıma cavab verin. Hələ bəzi adamlar var ki, mən nə qədər adamı bloklanmışam onun üstündə. Baxdıqları bütün o zirzibili hamısını götürürlər, bəziləri götürür, göndərir mənim inboxuma, messengerimə. Siz niyə elə fikirləşirsiniz ki, bizim maraq dairəmiz eynidir da, yəni mən də sizinlə eyni leveldəyəm. Şəmidi, nə bilim, o giz şeylərə baxırsınız da, onları götürüb messengerə də göndərirsiniz və ondan sonra xəbər lentində də paylaşırsınız. O mən nəyə görə bu şeyləri görməliyəm? Belə bir sual yaranır da mən üçün. Və ona görə də belə qərara gəlmişəm. Dünən bir hardasa nə bilim neçə yüzünü sildim. 5000 dosyasından 4000 qalıb. Azaldıb, yəni qısa, konkret mənlə vizyonu eyni olan adamları saxlayacağım da. Yəni kimlərisə maraqlıdır mənə oxumaq. İndi belə bir sual yaranır. Bu telekanalların rəhbərləri də, belə götürək Space kanalını, Vado Karovin. Allaha çox şükürlər olsun ki, mən 10 ildir ümumiyyətlə baxmıram Azərbaycan kanallarına. 5 il bundan əvvəl bu günlərdən başladım ASTV-yə, İctimaiyə, yəni xəbərlərə baxmağa, rəsmi xəbərlərə, çünki bilməliyəm mən ölkəmdə nə baş verir. Demək, o qız var idi, onun haqqında mən də video yayım elədim. Qaçqınları təhqir eləyən, qaçqınlara qarşı tərbiyəsizlik eləyəndə məcburi köçkünləri Qarabağlılara qarşı. O qızı Vado Karovin, sən, şən və hazır cavablar, Azərbaycanın intellektualı, kanaldan kənarlaşdırdınız, 3 gün kişiliyiniz çatmadı, 3 gün. 3 gündən sonra yenə onu qaytardınız. Yəni bunu ilə siz də elə həmin o
məcburi köçkünlərimizə, Qarabağ müharibəsindən əziyyət çəkən insanlara, təhqir eləyənlərə şərik oldunuz. Yəni bunun başqa yolu yoxdur da, başqa adı yoxdur. Çünki 50% hamil olmaq mümkün deyil. Konkret mövqeyi qoymalısan. Bu rəhmətli Heydər Əliyev həmişə deyirdi, mövqeyi qoy. Siz ya mövqeyinizi qoymursunuz, ya da ki bu dəqiqə Rusiyanın Azərbaycanda eləmək istədiyi projenin ya tərkib hissəsisiz, ya da ki palezin idiotsunuz. Bunlardan birisiniz. İndi mən hamıya təklif edirəm. Nə təklif eləmək istəyirəm? Təklifim odur ki, qardaş, dosyanızda nə qədər o giz-giz videoları, nə bilim, xoş qədəmli, o iki dənə debil zarurlar var, onları paylaşan adamları silin, bloklayın, rədd eləyin, cəhənnəm eləyin. Onlar paylaşır səviyyəsiz şeyləri. Bəziləri öz də ona şərh yazırsınız, bəziləri öz repost edirsiniz, bəziləri nə bilim, like'ları vurursunuz, algoritmdən köməkli edirsiniz ki, biraz da bunlar çoxalsın. Mən məsələn, Avropada neçə Azərbaycanın evində olmuşamsa, baxıb görmüşəm ki, o nə bilim, Ayzaurdur, nə bilim, bu şeylərə baxırlar, uşaqlar da oturub baxır. Demişəm ki, siz dünyanın ən bədbax adamlarsınız, bilirsiniz nəyə görə? Gəlmişsiniz Avropaya, Allah şizavan verirsə, xoş gəlib belə səfa gətirmişsiniz. Övladlarınızın burada Avropa təhsil almaq imkanı var. 3, 4, 5 xarici dil öyrənmə imkanı var. Siz bu uşaqları niyə şikəst edirsiniz? Bunlara bütün günü televizorda o giz şeyləri baxmağa vadar edirsiniz. Yəni, çox adamın özü buradadır, Avrupadadır. Amma yaşadığı ölkədə, cəmiyyətdə heç bir şeyə inteqrasiya olmayıb. Bir çoxları əcnəbi dil belə öyrənə bilməyiblər. Elə evlərində də Azərbaycanca danışırlar, evində ana dilində danışmalısan. Amma yəni də elə bir ki, bu adamlar Azərbaycanda yaşayırlar. Mən xatırlayıram, 2014-cü ildə mən demək Berlində idim. Həlində Azərbaycanda yaşayırdım. Oteldə demək bir problemim çıxdı. Bunlar İngiliscə danışa bilmirik. Şimdi orada yaşayan çox məşhur bir Azərbaycanlı. 15 ildir orada yaşayan adamı. Zəng elədim ki, qardaş, xahiş edirəm, imkanın varsa gəl bax elə. Çünki mənə fərqli qiymət verirlər. Hər günə bir fərqli qiymət. Adam gəldi, deyirəm ki, bəs tərcümə elə də buna dediyimi. Üzümə baxıb belə dedi. Mən alman dilini bilmirəm. Bunu deyəndə elə bildim ki, mənə tok vurdu, Allah hamd olsun. Dedim, o nətər yəni, sən 10-15 ildir burada yaşayırsan. Gündə bir kəlmə söz öyrənsəydin, sən indi, nə bilim, Almana Alman dilindən dərs deyirdin. Yəni, va qardaş, hamıdan xahişim odur ki, gəlin hamılıqla challenge yaradaq. Hamılıqla, qardaş, bu biabırçılıqları, bu giz-giz şeyləri paylaşan adamları hamılıqla dostluğumuzdan silək, cəhənnəm eləyək, rədd eləyək. Mən bunu eləyəcəm. O bir anekdot var ya, Şamaxılı deyirlər, öz Şamaxlıyam deyənə bunu deyirəm. O Şamaxlı Rusiyadan bir dənə qızla evlənir, gəlir. Buna səhər şor, günorta şor, axşam şor. Qız durur, səhər tezdən bir dənə məktub yazır, qoyur ki, mən getdim, o akşeyi nədirsə qıracaq. Mən bunu edəcəm. Amma sözüm sizədir. Bax, cənnət kimi bir ölkədə yaşayıram. Və bu mənim haqqımdır. Harada istəyirəm, orada da yaşaya bilərəm. Necə ki, o biz qaçqınlara deyirdi, Bakıda niyə yaşayırsınız, Qarabağa niyə getmirsiniz? Birinci, Qarabağda xan kimi bizim əfsanəvi kəşfiyyatçımız minya düşdürüldü. Qarabağda hələ minalar təmizlənməyib. Etap-etap bu məsələlər həll olunacaq. Ona görə də dövlətin gördüyü işə başından böyük heç kim qələt edib qarışmasın. Hərənin bir yeri var da, hərənin bir danışacağı bir iş var. Qarışa biləcəyi bir iş var. Bu zirzibili nəyə görə mən görməliyəm xəbər lentimdə? Və bu zirzibili bəziləriniz nəyə görə mənim messengerimə göndərməlisiniz? O belə bir maraqlı sualdır da. Yəni mən şəxsən gözümü açıb Ofeliya Sənani, nə bilim, Nailə xanım İsmailzadə, adlarını indi xatırlaya bilməsəm də Rafiq müəllim kimi belə aparıcıları görmüşəm, belə ziyalıları görmüşəm. Və bundan sonra gəlib ölkəmizi elə bir vəziyyətə çatdırıblar ki, o Bakılılar demiş, yəni adam qalır sual vermək istəyirsən ki, alə dibidir, bundan da o yanası yoxdur. Bizim telekanalizasiyalarımız, onlara telekanalizasiya demiyorlar da, bir ictimai ilə ASTV-nin çıxmaq şərti ilə. İndi bəziləriniz bəyənmirsiniz bunu. Yerdə qalan kanallar, yəni mən baxmıram, bu
O kanalizasiyanı ki gətirib mən xəbər lentimə ki doldurursunuz, onları görəndə mən fikirləşirəm ki, bu şeylərə baxan adam nəsə hər hansısa bir psixoloji problemi var. Yəni psixoloji problemi olmayan adam belə şeyə baxa bilməz. Yəni bunu siz nəyə görə gətirib məni də məcbur edirsiniz? Başqalarını da məcbur edirsiniz. Və bir də bilirsiniz nədir? Bütün bu Azərbaycan ictimaiyyətinin ən böyük bədbəxtçiliyi nədədir? Hərəkətsizlikdir. Hərəkətsiz nə deməkdir? Bu gün sən görürsən ki, kimsə hər hansısa bir zərərli bir iş görür. Buna öz mövqeyini bildirmirsənsə, demək sən də o adamlardan ya qorxursan, ya da sən onlara şəriksən. O bütün bu giz-giz şeyləri paylaşan adamları siz rədd eləsəz, bloklasəz, dosyağınızda saxlamasınız, mən inandırıram ki, sizi az müddət sonra onların heç biri Facebook'a xəbər lentində olmayacaq, onlar öz populyarlığını bitirəcəklər. Və bununla da məsələ tutardı getdi. Finita le commedia. Əgər mən səhv deyirəmsə, deyin ki, aylasın, sən səhv deyirsən, sən yekəxanalıq edirsən, sən nə edirsən. Bundan əlavə, mənim dosyağımda olan, nə bilim, ictimaiyyət nümayəndələri, ictimai sektordan olanlar, nə bilim, özünü müstəqil jurnalist hesab eləyənlər, özünü insan hüquqlarının müdafiəçisi hesab eləyənlər, onların da hamısını silirəm və silmədiklərimdə xahiş edirəm. Yəni, hərə öz qızdırmasını yaxşı bilir və cəhənnəm olun mənim səhifəmdən, mən sizi görmək istəmirəm. Çünki tərbiyəsizliyin yayılmasında sizin də böyük rolunuz var. Və heç vaxt, heç bir şeyə mövqe qoymamısınız ortalığa, adınızı da qoymuşsunuz ki, güya nə bilim, rejimlə mübarizə aparırıq, nə bilim, neynirik, hansı mübarizədən danışırsınız siz? O mübarizədən ki, özünüz də korrupsiya sisteminin içində olmuşsunuz, ən bərkidən partiya bu sizin Müsavat partiyası idi. Onun insan alverini mən faktlarla bir il yarım, minlərlə bir neçə min troll ordusu üstümə hücum eləyəndə mən paylaşdım, mən faktları qoydum ortalığa. Almaniyanın Bundespolisayı 10 şəhərdə axtarış elədi, həbslər keçirtdi. Biriniz kişiliyiniz çatmadı ki, mənliyiniz, şərəfliyiniz çatmadı ki, o haqda yazasınız. Və bu gün durub deyirsiniz ki, yox, biz rejimlə mübarizə aparırıq. Bu rejim dediyiniz bugünkü iqtidar bütün sizin tənqid elədiyiniz şeylərin hamısını sizdən öyrənib. Bunların başını bıraxalım, Şaban demişkən. Əsas mənim məqsədim bilirsiniz nədir, dostlar? Belə olmaz. Bu boyda tərbiyəsizliyə siz, nə bilim, hər cür şərait yaradırsınız, dostluq eləyirsiniz, dəstək olursunuz. Bir dənə belə bir məsəl var. Oğul atasına deyir ki, deyir, dədə deyir, hinimizə deyir, tülkü girib, deyir, bala, o bizim itimizin bir qeyrətliyindən. Və bu gün, nə bilim, bu xoşgədəmlərin, zaurların və digərlərinin bu gün ölkədə tuğyan eləməsi, prime time-ı zəbt eləməsi və ölkədə insanların IQ-sunu dibə gətirməsi, dibdən daşaq eləməsinin günahkarı kimdir? Bax, hər birinizsiniz. Sonra Rusca yazırsan, professorlar deyir ki, siz niyə Rus dilində yazırsan? İngilis dilində yazırsan, deyirlər ki, İngilis dilində niyə yazırsan? Almanca yazırsan, deyirsən ki, deyirlər ki, niyə Almanca? Niyə elə fikirləşirsiniz ki, bizim əhatə dairəmiz eynidir? Mən ana dilimi çox sevirəm. Mənim ən böyük problemim, mənim ən çox istədiyim, bilirsiniz nədir? Mənim bu yaşadığım şəhərdə ana dilimdə danışmağa bir nəfər adam yoxdur. Burada çox adam var. Amma onlarla mənim, yəni ayrı-ayrı adamlar o da, onlarla mənim ortaq oturub söhbət eləyəsi heç bir şeyim yoxdur da, bir mövzum yoxdur. Və bəziləri də özünü sırf bomba olan hesab eləyirlər. Allah canlarını sağ eləsin, Allah hamısının işinə van biləsin. Mənim əhatəmdə olan insanlar Alman dilli, İngilis dilli, Rus dillilərdir. Və mən ölkəmizin bugünkü halı ilə bağlı, bugünkü gördüyümüz işlərlə bağlı, haqq işimizlə bağlı, mən bütün bu informasiyanı istənilən dildə çalışıram ki, çatdırım. Çünki mənim dosyağımda kifayət qədər ciddi adamlar var. Yəni, hansıların ki, düzgün təsəvvürünün yaranması bizim ölkəmiz üçün yəni, çox vacibdir. Mən bu işlərlə məşğul olurum. Yəni, bəzilərimiz kimi günümü dajda böyle keçirdim, papağımı günə yandırmıram. Sözümün Mustafasına keçirəm qısada itoguna. Bax, bu gündən etibarən xəbər lentimdə çıxan bütün adamların hamısını bir-bir silirəm. Hansı adamları?
Bu adama bənzəməyənləri paylaşan adamları. Səhərdən mən bax yayın eləyirəm, gah 10 nəfər, gah 15 nəfər, gah neçə nəfər girir, çıxır şeyə, efirə. Amma bir nəfər mövqe bildirən yoxdur, şərh yazan yoxdur. Bu da bilirsiniz nədir? O Kefli İskəndər deyir, sizin kimi cəmaatın məni kimi qəhrəmanı olar. Yəni sizin kimi cəmaatın Xoşqədəm kimi, Zaur kimi, başqaları kimi aparıcıları olar, televiziya kanalları olar. Və bizim TV kanallarda, qardaş, ölkəmizdə konkret özbaşınalıqdır da. Hərə əlinə bir vəzifə keçdi, bir post keçdi, bir qəzet keçdi, bir mətbuat keçdi, özünü xan hesab eləyir, özünü şah hesab eləyir. Yəni nə ürəkləri istəyir eləyirlər. Bu yaxınlarda Faiq müəllimin bir videosuna baxdım, Faiq Ağayevi. Qısa bir video etdi, indi orada bilmirəm əvvəli nətər olub. Aparıcıya orada öz sözünü durdu, mədəni, səviyyəli formada öz sözünü dedi ki, yəni biz dedi, Teleradyo Yayım Şurasında, yoxsa yadımda deyil hardaydı, yoxsa ATV kanalının o şurasında. Mən də dedi oranın üzvüyəm. Biz konkret dedi, belə bir məsələ qoymuşduq ki, heç kimin ailə məsələsi ilə bağlı şəxsi məsələlərini pedallamayacaq. Yox, Xədicə, səni silmək olar, sən mənim canım ciyərimsən, sən gözəl insansan. Hə, adam konkret mövqeyini qoydu ortalığa və dedi ki, bir il, ən azı bir il, nə mənə zəng elə, nə məni axtar. Və mən dedi, bir il ən azı kinim soyuyana qədər sənə, mən dedi, sənin kanalıma çıxmayacağım. Sual verilir, bu biri incəsənət, nə bilim, mədəniyyət qadimləri, siz niyə gedib bu səviyyəsizlərin kanalına çıxırsınız? Gedib orada, nə bilim, oturursunuz. Bilirsiniz, bəzən elə sənətçilərimiz gedib elə adamlarla otururlar ki, mən baxıram, o adamlar, yəni, nətər sizə izah eləyim? Elədir ki, Şahzadəni aparıb atmısan, nə bilim, kanalizasiyanın içinə də. Bax, sizi nə vadar edir ki, gedib o tərbiyəsiz adamlarla kanala sıxırsınız. Mən bax, bir neçə gün bundan qabaq bir səhv elədim, yəni özüm onu bağışlamıram. TikTok kanalında bir dəfə Qarabağ müharibəsindən sonra, da bu bir neçə il, bir il yoxsa bundan qabaq bir TikTok kanalında qoşuldum, orada qonaq oldum. Sonra bu yaxınlarda da gecə qoşuldum, orada qoşuldum deyəndə ki, həmişə oğlan mənə dəvət göndərir. Qoşuldum, orada qəşəng söhbət elədik, sonra təzədən oradan getdim, sonra yenidən demək istəyirdim ki, bax, mənə səhərdən bu xoş sözləri deyirsiniz, tərifləyirsiniz də. Elə ola bilməz ki, mənim TikTok səhifəmi də paylaşasınız, nə bilim, şey olasınız da, abunə olasınız, mənim də TikTok səhifəm böyüsün. Onu demək istəyirdim, orada bir nəfər Cahangir adlı bir adam məni çox pis təhqir elədi. Ona bildirmək istəyirəm ki, mən internet üzərindən heç vaxt heç kimi təhqir eləməmişəm. Bunu hamı yaxşı bilir, çünki mənim bütün ölkənin ictimaiyyəti tanıyır. Amma məni kim təhqir eləyibsə, o adam gec ya tez hardasa əlimə keçəcək. Və əlimə keçəndə onun qarşısında mən 2 dənə seçim qoyacağam. O 2 seçimdən bir nəfər mənim haqqımda danışırdı da, boş-boş şəhər, böhtan, hər şey danışırdı. Elə çox uzaqda yaşamır. Bir il dözdüm, il yarım dözdüm. Sonra həmin adamı gəldim, görüşdüm. Bütün yazdıqlarının hamısını screenshotların çap edib düzdüm qabağıma. Dedim, bunun birini sübut elə zəhmət olmasa. Adamın boğazı qurudu, doğuşan kimi başlayır əsməyə. Özünə hörmət eləyən adam söyüş söyməz, heç kimin təhqir eləməz, heç kimin şəxsiyyətini alçalmaz. Və özünə hörmət eləyən adam o aşağılıq o videolar var, o postlar var, onları paylaşmaz. Bu mənim, yəni, fikrim budur da, mən belə fikirləşirəm. Bəlkə ola bilsin, kimlərinsə meyarları tamam başqa cürdür, kimlərsə nə bilim başqa cür düşünürlər. Allah canlarını sağ eləsin. Əgər elədirsə, gəlin onda hər kəsən öz yoluna. O Əhməd Qayoferi, hadisən get işinə, hər kəs kənd işinə. Xahiş edirəm, mən səhifəmi tərk edin, çıxın gedin mən səhifəmdən. Sizi görməyə mənim nə vaxtım var, nə həvəsim var, nə də mənim ona əsəblərim var. Axı mən nəyə görə baxıb, elə yaşlı kişilər var, yaşlı qadınlar, nə bilim də orta yaşlı, böyük adamlar, elə cür, nə bilim, şov bu şeyləri paylaşırsınız ki, da belə çox aşağılıq şeyləri. Mən baxıram, mən xəcalət çəkirəm ki, mənim millətimin, yəni 30 yaşında, 35 yaşında, yetkinlik yaşında olan bir nümayəndəsi bu qədər dibdir da, bu qədər dibdir. Yəni bu qədər bunun IQ-su aşağıdır. Bu şəxsən mənə çox toxunur. Nəyə görə toxunur? Çünki mən dünən bizim bir
Murad bəydir deyəsən, Topçubaşov mərkəzindən. Onun səhifəsində bir şərh yazdım da bu Qarabağ müharibəsi ilə bağlı. Yəni dünənki gün belə, dünən bizim o anım günümüz, şəhidlərimizin anım günü belə, mən Allah and olsun, dünən demək olar ki, gözümün yaşı qurumayıb da. Yəni idman zalında, nə bilim, ictimai nəqliyyatda, şəhərdə, harada getmişəmsə baxmışam da, qabağıma Qarabağla bağlı çıxan şeyləri. Mən dünən gözümün yaşı qurumayıb. O qədər, yəni duyğulanmışam, o qədər həm ürəyim ağrıyıb, həm də eyni zamanda qürur hissi keçirmişəm. Orada mən belə bir şərh yazdım ki, indi mən neçə ildir daha bir çöllərdəyəm, nə bilim, dünyanın bir çox ölkələrində olmuşam və dünyanın çox nadir millətləri, xalqları var ki, onlardan mənim dostlarım olmasın da. Yəni bir çoxlarını kinolarda gördükləri ölkələrdən nə bilim dostlarım var da Hindistandan, Çindən tutmuş, nə bilim Kanadaya, Yaponiyasına kimi, Siciliyasına kimi, hamısına kimi. Düzdür, hər bir millətin Allah canı sağ eləsin. Hamısının mən bilirsiniz bir var, harasa turist kimi gedirsən, hansı ölkəyə? Turist kimi səyahət edirsən də getdin, gördüyün, uzağa getməyə də bax Gürcüstanla bunu sizə misal gətirim. Məsələn, Gürcüstana çox adam gedir da, Tbilisiyə gedirlər, Şardeni gəzdilər, nə bilim, Rustaveli prospektini gəzdilər. Ondan sonra Batumiyə getdilər, nə bilim, Sarpiyə getdilər. Amma mən Gürcüstana gedəndə, mən Gürcü ailələrində qonaq oluram. Gürcülərin mən evlərində yaşayıram. Ona görə yox, qalmaq istəyirəm. Mən heç kimin evində qalmaq xoşlamıram. Çünki mən evə girən kimi paltarlarımı soyunub atıb lüt gəzməyi xoşlayan adamam. Yəni bunların mən məişətini tanıyıram. Və o cümlədən digər başqa millətlərin, bütün Qafqaz millətlərin, bütün nə bilim dünya xalqlarının çox nadir xalqlar olar ki, onlarla məndə onların məişətini, mətbəxini bilməyim. Amma gəldiyim nəticə odur ki, bizim millət qədər rəhmi deyil, bizim millət qədər alicənab, bizim millət qədər ən son qəpiyini, ən son tikəsini düşməninə belə verməyə hazır olan bir millət, alicənab millət və Allaha çox şükürlər olsun ki, 2020-ci ilin bax bu günlərində biz üzərimizdə olan qara ləkəni təmizlədik. Biz, yəni dünyada analogu olmayan bir işi gördük. Yəni biz 21-ci əsrdə yeganə ölkəyik ki, işğaldan öz ərazimizi azad elədik, suverenliyimizi bərpa elədik. Özə bunu hansı şərait elədik? Bütün riyakar dünya ictimaiyyəti bizə qarşı oldu. Bütün dünya ictimaiyyəti. Və biz buna baxmayaraq, bütün dünyanın silah bazarını bizim üzümüzə bağladılar. Və buna baxmayaraq, biz bütün dünya ilə həm informasiya cəbhəsində döyüşdük, həm də Erməni, Rusiya, Fransa, İran, nə bilim, kapitalist bu Avropa ölkələrinin, o Muro kimi dedim, lap kapitalist. Bu Avropa ölkələrinin biz hamısı ilə döyüşdük. Bizim haqq işimizə BMT-nin 4 qətnaməsi ola, beynəlxalq hüququ tapdana, 1 milyon qaçqınımız ola, bütün dünya bizə qarşı oldu. Ya bundan əlavə bizim ölkəmizdə, Azərbaycanımızda müharibə vaxtı internet qapadıldı. Amma bizim xalqımız, millətimiz VPN-lə biz informasiya müharibəsini bütün dünyanın sosial şəbəkəsində qazandıq. Yəni mən havalanırdım, mən baxırdım ki, kişi, mən burada ən sürətli, Avropanın ən sürətli internetlərindən biri də İsveçrədə. Yəni mənim trafikim çox güclüdür. Baxırdım ki, mən bu VPN-lə mən bu adamlara çata bilmirəm da, bunlar nələr edirlər? Bizim millətimiz böyük millətdir, əjdaha millətdir, alicənab millətdir, ziyalı millətdir. Amma indi nəyə görə bizim ölkəmizin telekanalizasiyaları bu cür olmalıdır? Bax, ölkə rəhbərliyi hara baxır? İndi bu məsələyə keçək. Sosial şəbəkə istifadəçilərin qınadır. İndi mən bilmək istəyirəm. Dövlət Teleradio Milli Yayım Şurası, Allı Güllü Yayım Şurası. Axı siz nəyə görə kommersiya maraqlarına, prime time'a görə bu ölkənin mənəvi dəyərlərinin hamısını məhv edirsiniz? Avropada da var da reklam bazarı. İsveçrə kanallarının heç birində bax o dibi, o səviyyəsizliyi, o şəxsiyyət. Mən bütün dünya mediasını izləyirəm. Bütün Avropa kanallarını izləyirəm. Alman, İngilis dilində olan bütün medianı izləyirəm də. Yəni maraqlanma nələr baş verir. Hərdən baxıram da bu show proqramlarına zadına da. O qədər səviyyəli, o qədər belə səlis proqramlar yayımlıyırlar ki, axı bizim kanalda, bizim Azərbaycan kanallarında nəyə görə o çayxanadan da apağı, nə bilmir, ləhcə ilə, nə bilim, şivələrlə niyə danışılmalıdır bizim dövlət dilimiz ola?
Bizim dövlətimizin, yəni da bizim ədəbi dilimiz olurlar. Niyə o şivələrlə danışılmalıdır? Niyə o tərbiyəsiz ifadələrdən istifadə olunmalıdır? Bizim TV kanallarda nəyə görə manav durub lotuluq eləməlidir? Deyir, vurum səni, indi istəyirsən deyir, vurum səni. Telekanalda adam durur, deyir, vurum səni. Sən özündən zəifləri vura bilərsən, manav. Harda zəif var, onu tapıb vura bilərsən, eynən Rusiya kimi. Bu adam nəyə görə TV kanalda çıxmalıdır? Bu gün bizim ölkədə bu adama 10 bin, 15 bin pul verib toya gətirən adamın IQ-su görün nə qədər dibdir ki, bu adama 10-15 bin verib uyuyuna qulaq asır. Tək manaf deyil, bütün Azərbaycanın şou biznesi demək olar ki, belədir. Nə bilim, əndamları nasıb qoyublar çöldə. Hərəsinin bir həcisi var. Həzilərin şəhvani hisslərinə bizim xalqımızın mədəniyyətini qurban verirsiniz. Müsəlman dünyasında, şərq aləmində biz ilk operanı yazan adamıq və biz qadına ilk dəfə səs verən adamıq. Səs vermə hüququ verən adamıq 18-ci ildə. O yaşadığım İsveçrədə, baba bir dəqiqə kameranı çevirin, baba cənnətə baxın. Görüm kameranı çevirə bilirəmsə. Bu dəqiqə katedralın bağındayım. Baxın. Bu cənnət ölkədə, dünyanın neytral, dünyanın ən cənnət ölkəsində bilirsiniz qadınlara neçənci ildə səs vermə hüququ veriblər? 1976-cı ildə. Mən bir dəfə saunaya getmişdim. Baseyndən çıxıb demək saunaya girəndə bir İsveçrəli mən qırmızı xəttim odur ki, kimsə məni, yəni də rasizm, kimsə mənə diskriminasiya eləyə. Hamısı İsveçrəlilər idi o istirahət otağında. Mən də ora gedəndə alma almışdım, nə bilim, yoğurt falan, su özümlə götürmüşdüm. Böyük paket alma idi ki, özüm də yeyirəm, yanımda oturanlara da təklif edirəm, onlara da verirəm. İçəri girən kimi, buranın Bern dialekti var da, yəni İsveçrədə 20 neçə dialekt var. Dialektlə mənə qayıtdı ki, həştüqə düş, yəni duş qəbul elədim, bura gəlməmişlər. Bunu deyəndə əlimdəkiləri sıxdım yerə, uzanmışdı. Getdim başının üstündə durdum, dedim, arxovu nə vaxt yumsan axırıncı dəfə? Sənə sual verirəm. Belə baxdı, saç-baş qaldı. Dedim, sənə mən sual verirəm. Da filan yeri nə vaxt yumusan sən? Bəlkə də şaqqıldaq bağlayıb. Adam saçdı qaldı. Dedim, biz hər dəfə üzr istəyirəm də hamımızdan. Sanuz elə gedəndə biz onu eləyirik. Dırnaqları var dedim, göstər. Dırnaqların göstərdi it günündə. Dirsəyindən yapdım, dirsəyini belə qoltuğun. Dedim, qoltuğun altı belə Robin Hood'un Sherwood meşəsini oxşayır. Sən mənə 6-cı, 7-ci əsrdə, 8-ci əsrdə kanalizasiyası olan bir millətə, Şirvanşahların kanalizasiyası olanda siz Avropada vacibatuzu ödəyib pəncərədən aşağı atırdınız. Sən mənə durub soruşursan ki, mən duş qəbul elədim, eləmədim. Dedim, bu diskriminasiyadır, bu rasizmdir. İsveçrə qanunvericiliyinə görə ən yaxşı halda böyük məbləğdə pul cəriməsi ödəyə bilərsən və 3 ilə qədər də həbs cəzası var. Bu qədər də şahidim var. Üzümü çevirdim, qadınlar idi böyük əksəriyyəti, yaşlı qadınlar, kişilər. Dedim, mən haqlıyam, yoxsa yox? Dedilər, haqlısan, hamısı başladı, töküldü bunun üstünə ki, şayze, nə bilim, belə filan, sən niyə, kimsən? Dedim, dur, rədd ol buradan, nə qədər ki, polis çağırmamışam. Adamı qovdum, öz ölkəsində, öz yaşadığı ölkədə. Yəni, bizim fəxr olunası bu qədər bizim kişi Nizaminin xəmsəsi, Nəsimi dünya ədəbiyyatının, nə bilim, Nəsimi bizdən 200-300 il qabaqda yaşayır. O rəhmətli Hacı Ələmdar Mahir gözəl bir söz dedi. Dedi, təkcə Şamaxının dünya ədəbiyyatına bəxş elədiyi şairlər, bütün dünya şairlərin sayından çoxdur. Aleksandr Duma, Qafqaz səfərini oxumamısınızsa oxuyun. Orada Azərbaycan haqqında nələr yazır? Hansı səviyyədə mədəniyyətimizin olmasından yazır. Orada bir qeyd edilir ki, Şamaxıda gecə yatanda deyir, yataq otağımın deyir yanında şam, kağız, qələm və qələmi yonmaq üçün deyir, tutaq qoymuşdular da. 3 gün bundan qabaq English Club'da bir fransız bir qaydaya bunu danışdım, adam təəccübləndi. Deyir ki, mənim 20 illik dostlarım, yəni məni bu cür xoş təəccübləndirə bilməzlər də. Çünki adamlarda sən mədəniyyətə, inkişafa bax da, fikirləşiblər ki, bu səyyahdır, gecə ola bilsin, yadına nəsə düşər, yaza bilər. Və ona görə də bunun demək, çarpayısının yanında, yatağının yanında qələm qoyublar, su qoyublar.
nə bilim, qələm yonan qoyublar. Yəni, biz bu millətik da. Biz Üzeyrin millətiyik, biz Mirzə Cəlilin millətiyik, biz Sabirin, Nəsiminin, Nizaminin, nə bilim, Polad Həşimovun, bu milləti. Axı bizim mətbuatımız nəyə görə bu cündə olmalıdır, kanalizasiya olmalıdır? Bax, nəyə görə də? Mən bu sualın üzərində çox düşünürəm da. Bax, nəyə görə biz bütün dünya ilə üz-üzə dayanıb, bütün dünyaya qarşı gedib, bütün dünyaya öz haqqımızı sübut edib, ərazi bütövlüyümüzü, suverenitetimizi bərpa edən millətik. İndi biz 3-5 dənə ılğır adamların, üzr istəyirəm bu ifadəmə görə, qarşısında gəlib aciz qalmalıyıq və yol verməli ki, bizim insanların, ki, bizim uşaqlarımızın, bizim körpələrimizin, bizim yetişməkdə olan gənclərimizin mənəviyyatını beləsinə korlasınlar, belə məhv eləsinlər. Dinəndə, ay Avropa, nə bilim, orada nə bilim, e, sinsi azlıqlar belə oldu, nə bilim, nə oldu. Ay kişi, birinci siz baxın görün, bizim ölkənin telekanalları nə gündədir. Ondan sonra durun, başqaları haqqında danışın. Axı nəyə görə ölkə rəhbərliyi bundan bağlı tədbirlər görmür? Nəyə görə Dövlət Təhlükəsizlik Xidməti, Prezident Administrasiyası? Bax, hara baxırsınız? Bax, o sahənin kuratorları sizə sual verirəm. Axı bizim millət niyə görə məhv olub getməlidir? Bir milləti məhv eləmək istəyirsənsə, onun dilini əlindən al, onun mədəniyyətini məhv elə. Onunla da o millət məhv olub gedəcək. Bizi əsrlər boyu məhv eləmək istədilər. Rus imperiyasından tutmuş, elə Avropasına qədər. Bizim hər şeyimizi əlimizdən almaq istədilər. Amma biz dözdük, biz bacardıq, biz qalib gəldik. Biz bugün dünyada balaca bir ölkəyi, dünya xəritəsində bir də sizə bir şey demək istəyirəm dostlar. İndi 2020-ci ilə qədər mən çox yerlərə gedirdim, soruşurdular, where from, belə filan. Azərbaycan deyəndə bəziləri tanımırdı, bəziləri nə bilim Eurovisionla tanıyırdı, bəziləri Formula 1-lə. Təsəvvür edin, Rəfail Ağayevlə və qardaşımız karatenin brilyantı, ona salam deyirəm buradan. Onu mən çox istəyirəm xatirin, çünki Rəfail bu millətin milli sərvətindən biridir də. Yəni, bəziləri Rəfail Ağayevlə tanıyırdı ki, hə, Rəfail Ağayev o ölkədəndir. Amma bugün hara gedirəmsə, harada əcnəbi dostlarımla da yeni insanlarla tanış oluramsa, Azərbaycan deyən kimi deyirlər, o, Land of Fire, odlar yurdu. Yəni, bugün Azərbaycan bütün dünya siyasətində öz sözünü deyir. Bugün dünyada tanınır. Xanıqlan, mən heç kim deportasiya edə bilməz, pox yer eləyəm. Bu bir, mənim ağzımı açdırma, çobanlıqla salma. İkincisi də ki, mən Avropaya başqaları kimi bədii ədəbiyyat gəlib danışıb gəlməmişəm. Mən qanımı, həyatımı qurban verib gəlmişəm bura. Nəyə görə? Çünki mən istəmişəm ki, mənim ölkəmin dəyərlərini qoruyub, tarix abidələrini qoruyub, mənəviyyatını qoruyub. Və buna görə də başda Ramiz Mehdiyev olmaqla Rusiyanın 5-ci kolonunun qara siyasına düşmüşəm. Mən bu ölkəni dədəm nənəm deyib yapışmamışam. Mən İçkeriyanın vətəndaşlığını qəbul eləyəndə, oranın pasportunu qəbul eləyəndə mənə poçtla göndərdilər. Bu ölkənin qanunvericiliyinə görə sən pasportunu yalnız konsulluğa göndərə bilərsən. Sərhəddə saxlamışdılar. Mənə miqrasiya xidmətindən zəng elədilər. Dedilər ki, bəs şeydir, siz üçüncü bir dövlətin vətəndaşlığını qəbul eləmişsiniz və bizim dövləti xəbərdar eləməmişsiniz bundan bağlı. Adamlar başa düşmürlər axı nə deyirlər. Nə bilsinlər ki, belə pis çıxmasın, Putini Haqa məhkəməsinə verən adamla danışırlar. Dedim, gözəl, nə tədbir, nə təşrif edirsiniz? Dedi, sizin tesisinizə yenidən baxılacaq. Dedim, çox gözəl, çox pakizə. Xahiş edirəm, dedim, yazılı surətdə nə qərar verəcəksinizsə, onu mənə təqdim eləyin ki, Məmişov Laçın Çeçen İçkeriya Respublikasının vətəndaşlığını qəbul elədiyinə görə, İsveçrə dövlətinin məlumatında durmadığına görə, bəs oturum izni, yəni permiti ləğv olunur. Bir dənə bunu yazılı formada mənə. Bu bilirsiniz nə deməkdir? Bu o deməkdir ki, İsveçrə Konfederasiyası İçkeriyanın müstəqilliyini tanıyır. Gündə başladım bunlara zəng eləməyə. Deyirlər, qardaş, əl çəkdə qələt eləmişik, boş danışmışıq, yəni zarafatdır. Dedim, elə deyir da. Mən dedim, İçkeriya vətəndaşlığını ona görə qəbul eləmişəm ki, mən Rusiya imperiyasına qarşıyam. Çünki Rusiya imperiyası mənim ölkəmin, mənim xalqımın qanını töküb. Bizim başımıza faciələr gətirib. Və mənim
uşaqlıq, ən yaxın uşaqlıq dostumu Rus snayperləri öldürüb. Bunun haqqında dəfələrlə yazmışam. 10 gün sonra anası özünü intihar edib, yandırıb öldürdü, atası da insultdan öldü. Sənə elə gəlir Xanoblan ki, 5-ci kolon getdi arxivə. Xeyr, 5-ci kolon arxivə getməyib. 5-ci kolon hələ də Azərbaycanda var, bu hələ də gedəcək. Amma təmizlənmə gedir, çox gözəl, daşlar demişəm, hop, gedir. Amma hələ getməyib. Onlar elə zor yerləşiblər ki, FETÖ'çülər və o 5-ci kolon illərlə Elmlər Akademiyamızı özü elə 5-ci kolonla yekəsidir. Çünki illərlə Elmlər Akademiyasının başında Ramiz Mehdiyev Moskvanın, imperiyanın canişini oturub və ölkənin ictimai-siyasi sektorundan tutmuş bütün dövlət qurumlarına şəbəkəsini qurub. O şəbəkəni təmizləmək üçün bizim də ölkənin Polad Ələmdar olmalıdır. Qutlar Vadisi operasyonu 2 keçirməliyik biz. Sağ ol Vahid qardaşım, Allah razı olsun. Sən öz prizmondan baxıb görsən, amma mən buradan çox şey yaxşı görünür. Döyüşdə biz həmişə ringdə döyüşəndə ən etibarlı adam özümüzə sekundant götürürdük. Çünki ringi 100% görən döyüşçü yoxdur. Elə döyüşçü var 30% görür, elə döyüşçü var 40%, 50% eləsi var. Vahşi ümumiyyətlə çor çardır. Sekundant ona nə desə onu eləməlidir. Kənardan baxanda görürsən Azərbaycan daha yaxşı görünür. Kənardan baxanda bu gün mən qürur hissi keçirdirəm Azərbaycanlı olduğuma görə, fəxr eləyirəm. Kövrəlirəm, gözümdən yaş gəlir mən bu gün Azərbaycanın, yəni bugünkü gününü görəndə hərdən deyirəm ki, ilahi sənə qurban olum, ilahi pərverdigar, bu görəsən yuxu deyil ki. Birdən bu yuxu olar, aylaram sonra ürəyim partlayar, görürəm ki, bu şeylər heç biri olmayıb da. Yəni, yenə bizim torpaqlarımız işğaldadır, yenə Tigranoidlər bizə deyir ki, ara biz nə bilim hara gələcək, nəyə gələcək. Mən dəfələrlə bu məsələni demişəm. Məsələn, diaspora komitəsi haqqında da danışım. Diaspora komitəsi hər ölkədə bir xalaşka taxıb qoyub ora, dövlətin büdcəsindən qazanılan pulları zirə-zibilə pripiska ilə məşğuldular. Nəyə görə bugün, mən sual verirəm, nəyə görə bu qədər milyonlar, milyardlarla pul xərclənib? Nəyə görə bugün Avropanın müxtəlif ölkələrində bizim kifayət qədər uğurlu Azərbaycanlılarımız var? Hansılar ki, inteqrasiya olublar, hansılar ki, o dövlətin rəsmi dilini ana dilimizdən də yaxşı danışırlar. Amerika Birləşmiş Ştatlarından tutmuş, Kanadaya tutmuş, bütün Avropa, hətta Çinə qədər. Nəyə görə bu dövlətlərin medialarında bir nəfər də olsun daimi ekspert Azərbaycanlı yoxdur? Babı maraqlı sual deyil, yoxsa yox, əzizlərim. Bir dənə mənə adam göstərin ki, yəni o ölkə televiziyalarında, TV kanallarında bir nəfər ekspert var, hansını ki dəvət edirlər, Azərbaycanla bağlı olan bütün problemlərlə bağlı diskussiya olanda bu adam da gəlir ekspert kimi həmin ölkənin rəsmi dilində, deyə Alman dilində, Fransız dilində danışır orada. Niyə yoxdur? Çünki diaspora komitəsi o bir anekdot var, demək toy olur. Toyda demək zurna çalan, nağara qabal, bunlar toy eləyirlər. Kürün o tayında toy olur. Kürün bu tayında da biri oturur evdə özü üçün kayfa züy tutur balabanla. Axşam toy bitir, muzikantlar pulunu alırlar. Bir də görürlər ki, toyxanaya bir adam da girdi. Deyir ki, qardaş, sən kimsən? Deyir, pul 4 yerə bölünəcək. Deyirlər, niyə? Deyir, siz orada deyir, toy çalanda deyir, mən deyir, kürün bu tayında deyir, sizə deyir, balabandan züy tuturdum. Harda bir dənə görürlər ki, uğurlu Azərbaycanlı peyda oldu. O dəqiqə gedirlər, yaptırlar ondan. Azərbaycanlımız falan yer oldu. Diaspora komitəsinin adından bunu paylaşırlar. Mən sual verirəm sizə. Həmin adam gedib orada gündüz oxuyub, gecə Uber sürəndə, qab yuyanda, McDonald's işləyəndə gedib ona bir dənə hotdog alıb vermişsiniz ki, siz bugün onun uğrunu öz adınıza çıxırsınız. Niyə görə bizim bugün Avropada bunlar bilirsiniz hansı tədbirlər keçirdirlər? Xocalı olanda öz qurğuları var da, tülək çəkənləri yığırlar başlarına. Xocalı, bir-iki dənə də muğam oxuyan gətirirlər. Balam, bir-iki dənə də heç kimə lazım olmayan yerli də Avropalını dəvət edirlər ora. Oturub gəmli-gəmli selfiləri çəkdirib qoyurlar. Bununla da iş bitdi. Novruz bayramı olanda şəkərbura, paxlava, nə bilim, plov, mühacirətini yığırlar ora. Anadır arzuları hər zaman Qarabağ. Bir-iki dənə də yenə musiqisi gətirirlər. Yenə oxudular, oynadılar, plovların yedilər, çayların istilər, selfilərin paylaşdılar, gəyirdilər, getdilər. Belə lobbiçilik olmaz. Bu
Yol əhvalatında deyir, belələrinə nə demək olar? Bu maqatel, soyğunçu. Bu soyğunçuluqdur, bu maqatellidir. Milyonlarla pul xərclənilir. Ödə o adına, o taxtabiti yoxşar gedə. Nəyə görə siz şərait yaratmışsınız ki, adnan getdə gəzir? Adnan, nə bilim, Ronaldinho ilə, nə bilim kimlə oturur durur. Amma Qarabağ qazisi bugün müalicəyə pul tapır. Şəhid övladları bugün təhsil almaq istəyirlər. Təhsil almaq onların imkanları yoxdur. Bu millət həmin millətdir ki, evindəki axırıncı kəfən pulunu gətirdi, ordumuzun müdafiə fonduna keçirtdi. 44 gündə biz 400 milyon evrodan çox pul topladıq hamılığına. Biri 1 manat verdi, biri 1 milyon verdi, biri 100 min verdi. Cəmiyyətdə ədalət olmayanda o cəmiyyətin gələcəyi yoxdur. Bugün başa düşürəm, bugün dünyanın, yəni mən həmişə bax, sərhədlərimizin bağlı qalması ilə bağlı mən hamıya oponentlik eləyirəm. Bilirsiniz nəyə görə oponentlik eləyirəm? Çünki bilirəm ki, bizim sərhədlərimiz, quru sərhədlərimiz açılsa, Azərbaycanda terror başlayacaq, Azərbaycanda xaos başlayacaq. Bugün yeni dünya qurumu, yeni dünya düzəni yaranır. Rusyonun Novi Mirovoy Porядок deyirlər. BMT yaxın zamanlarda ləğv olunacaq. BMT-ni cəhənnəmə vasil eləyəcəklər. Yeni dünya düzənində biz çalışmalıyıq ki, öz ölkəmizi, suverenliyimizi qoruyaq. Ona görə ki, mən istəmirəm ki, yenidən bizim qadınlarımızın şəxsiyyəti alçaldırsın, körpələrimiz öldürülsün, hamilə qadınlarımızın Xozalıda olduğu kimi qarnı yarılsın. Və mən istəmirəm ki, bundan sonra heç kim, kimsə şəhid atası, şəhid anası, şəhid qızı olmasın. Mən istəyirəm ki, nə bilim, Nobel mükafatının atası olsunlar, nə bilim, dünyada ən uğurlu yerlərdən səsləri gəlsin. Və Allahın izni ilə mən gələn ildən təhsillə bağlı böyük bir proyekt başlayacağım. Sırf bizim, bilirəm də kimlər üçün eləyəcəm, vaxtda danışmaq istəmirəm. Yoxsa bu saat onu da qasıb copy-paste eləyib, mundarlayacaqlar. Belə-belə işlər dostlar, indi xeyli vaxtda danışıram. İnan, bu gün fikirləşirəm ki, bax, nəyə görə də, axı niyə belə yüksək mədəniyyəti olan millətin bu cür, yəni pilin tutsan aşağı televiziya olaraq telekanalizasiya demək olar amma. Axı nəyə görə 3-5 dənə əxlaqsız pozğun telekanallarımızda uğuza çevrilməlidir? O adamların nə intellekti var, nə IQ-su var, nə elmi var, nə helmi var, heç bir şey yoxdur adamlara. Axı kim bunları qəbul edir? Bax, o Yapona oxşar zaur var. Axı o kimdir? O niyə görə bu gün çıxıb bizim tribunadan? Onu görən Azərbaycan dilini heç bilməyən adam, onun rojasını görən adam avtomatik fikirləşir ki, Azərbaycanlıların yəqin, yəni antropologiyası belədir da. O kimdə orada? Və yaxud o biri zarı olsun. O zənə nə gözəl. Və niyə bu adamlar bizim TV kanallarda olmalıdır? Və ən nəhayəti gəlirəm o Heydər Əliyev rəhmətli 93-cü ildə Milli Məclisdə dedi. Bütün bunları deyəndən sonra, bütün bunlardan sonra deyir, sual verirəm sizə. İbrahim İbrahimli nə istəyirsiniz? İndi mən demək istəyirəm ki, bax, bu xəbər lentində zirzibilləri yayımlayan, paylaşan adamları mən hamısını cəhənnəm eləyirəm. Sizin də əgər mövqeyiniz varsa, sizin də əgər nə bilim, Azərbaycan dilində yadımdan çıxdı, ona determination, reşit eliniz da, yəni qətiyyətiniz varsa, zəhmət olmasa siz də o adamları ignore, o adamlara qarşı başlayın da müharibəyə. Gəlin eləyək bunu. İndi birazdan bir dənə də post yazacağım, hashtagini də onun fikirləşirəm. Təklifiniz varsa hashtag verin. Gəlin başlayaq. Gəlin başlayaq, bunu eləyək. O adamları qınaq eləyək. Paylaşmayın da, qardaş, paylaşmayın. Axı niyə görə kanalizasiyaları gətirib mənim xəbər lentimin içine eləməlisiniz? Mənim kifayət qədər, yəni dost siyahımda, yəni kifayət qədər səviyyəli, intellektli, dünya görüşlü, yəni belə əfəndi adamlar var. Mən onları görəndən sonra, bayaq məsələn Elnarə xanım Təhməzova, Real TV-dən də, o da postun altında yazmışdı, deyəsən ki, dəstəkləyirəm. Mən də yazdım ki, və belə Belladonnadan sonra mən o bədqədəmi görmək istəmirəm. Da Xoşqədəm, bilirsiniz kimdir? Xoşqədəm demək, Azərbaycan qadını necə olmamalıdır üçün bariz nümunədir. Yəni, Azərbaycan qadını necə olmamalıdır. O sən axtarıran verilişi var, nə bilim. Mən yenə deyirəm, dostlar, mən baxmıram. Prosta sadəcə xəbər lentində qabağıma çıxır. Yəni, xəbər lentində qabağıma çıxanda, inan mən o
Rəhmətli Ali Mustafayev demişkən, dəli bir ağlamaq keçir könlümdən. Baba Pünhanı yetişdirən xalq, Mirzə Ələkbər Sabiri yetişdirən xalq, a kişi, Lütfizadəni yetişdirən xalq, bunlar harada yetişdilər? Bunlar nədən əmələ, bu hibridlər nədən əmələ gəldilər? Bu geni dəyişdirilmiş Azərbaycanlılar. Axı niyə? Niyə belə olmalıdır? Yenə deyirəm, o bayaq anekdot danışdım, şorla bağlı. Mən getdim, o Akşeyi sizi qıracaq. Söhbət ondan gedir ki, mən özümü fikirləşmirəm. Mən en azından özümü fikirləşən o egoist, o barıq adam olsam, heç bu cür cənnətdə yaşayıram da. Heç vecimə də olmaz. Deyərəm ki, nəyimə lazımdır Azərbaycan. Özü o Azərbaycan ki, o Azərbaycandan mən 2 dəfə ölkədən getmək məcburiyyətində qalmışam. Bu yaxınlarda o Səidə ilə bağlı, o Bəkir qızıdır, nə bilim kimdir, onunla bağlı şeylədim. Özü kim də var ağzını açan deyir ki, ha qardaş Allaha gündə əl götürüb yalvarım ki, sən tezliklə gələsən. Məni xahiş edirəm, mənə qarğış eləməyin. Mən belə Azərbaycanda yaşamaq istəmirəm. Bu bir. İkincisi, birinci dəfə dədəmə qarşı haqsızlıq oldu. Hər cür şərəfsizlik elədilər dədəmə qarşı. Axırıncı qəpiyimizə aldılar. Evimizdə hər şeyimizi satdıq. Onda ən axırda fikirləşdilər ki, yox, bunun tək bir oğlu var. Bunu həbs eləsə, buna öz şərtimizi qəbul etdirəcək. Dədəm onda mən Azərbaycandan qaçırtdı, getdim. Üstündən 6-7 il keçdi, təzədən qayıtdım, gəldim Azərbaycana, ailə qurdum. Dəli kimi sevdim, ailə qurdum. Həmin bu vəhşi cəmiyyət təzədən ikinci dəfə müxalifətindən tutmuş iqtidarına kimi məni terrorist elan elədilər. Nəyə görə? Mən tariximizi qorumağa başladım. Buna görə məni terrorist elan elədilər. Yəni bu işlərin, bu təzyiqlərin nəticəsində mən ailəm də dağıldı və ölkədən yenidən çıxdım, getdim. Və bundan sonra mən Azərbaycana qayıdıb yaşamaq kimi fikrim yoxdur. Çünki bilirsiniz nəyə görə? 50 yaşım oldu mən bu yaxınlarda. Bundan sonra mən gəlib üçüncü dəfə risk eləmək istəmirəm. Bu yaxınlarda o video yayımımda danışdım. Rəhmətli İmran əmi var idi, dədəmin dostu. Onların bir qonşusunun eşeği itmişdi. Təkrarsızlıq da olsa deyəcəm. Eşeği deritib, qonşularının da ləqəbi Zutku olub da. Zutku gedir, bütün gün eşeği axtarır. Sonra axşam körpeşman qayıdıb gələndə o rəhmətli İmran əmi deyir ki, Zutku axtarma o eşeği. O eşeğ sizdə nə üz görüb ki, bir də geri qayıtsın. Mən qayıtmaq kimi fikrim yoxdur. Qətiyyən fikrim yoxdur. Nə vaxt Allah qoysa gəlsəm, o da Qraf Monte Cristo kimi nə vaxt qayıda bilsəm, onda qayıdacam şəxsi təyyarəmlə. Belə heç mən də gəlmək istəmirəm. Nəyimə lazımdır mən? Niyə gəlim Azərbaycan? Gəlim Xoşqədəmə, hansınızın ki, evinə qonaq gedirəm, Xoşqədəmə, nə bilim, zaurlara baxmağa. Mən çox darıxıram. Mən Avropaya keçəndən sonra muğamı dinləməyi bir neçə il özümə qadağan elədim. Çünki Şirvan şikəstəsini eşidəndə inan az qalırdı ürəyim partlayar. O nostaljiya hissini fikirləşdim ki, mən içində öldürməsəm, o nostaljiya məni öldürəcək. Amma yenə də mən Azərbaycanımı dünyalar gəlir. Canımdan çox istəyirəm. Hansı gün mənim canım mənim ölkəmə, xalqıma lazımdırsa və o günü mən düşünmədən, bir saniyə belə düşünmədən verməyə hazıram. Və bəziləri kimi özünüz görürsünüz ki, mən heç kimin şaykasında yoxam. Nə söyüşdən danışanların şaykasında yoxam, nə bilim, oturub diaspora komitəsinə o girənlər var, yaltaqlıq eləyənlər. Onların şaykasında yoxam. Çünki mənim azadlığım mənim üçün həyatımdan da üstündür. Allaha şükür nəyimə lazımdır. Allahın izni ilə gələn aydan öz şirkətimi işə salıram. Artıq mən bundan sonra ancaq özüm üçün yaşayacağım, öz karyeram üçün yaşayacağım. Bu günə kimi çox elədim. Müxalifətinə də, iqtidarına da, ictimai siyasi xadimlərinə də özümü hamıya həsr elədim. Hamını, nə bilim, bir çoxlarını təhsilli, evli, maşınlı hər şey elədim. Amma bundan sonra özüm üçün yaşayacağım. Çünki da mənim ikinci dəfə qayıdıb yenə deyir, cavan olmayacağım. Elə bir şeydir. Və son olaraq yenə də deyirəm. Hamılıqla xahiş edirəm. İctimai qınağı başlayın. Hamılıqla bu adamları silin. Qoymayın bu adamları paylaşsınlar. Və o Şeyx Şamilin bir məsəli var. Şeyx Şamilə soruşurlar ki, sən necə oldu da belə hörmət mənsəb sahibi oldun, bütün Qafqazı ayağa qaldırdın. Ver mən evə girdim, xanımım qalxdı. Xanımım qalxanda uşağımın əlindən tutdu, qaldırdı. Qonşu uşaqlar ver, mənim uşaqlarıma qalxdı. Bütün aul qalxdı, bütün Qafqaz qalxdı. Hər şey belə olur da, addım. Step by step. Elçin Qədirli demişkən, yaxşı işlər yavaş-yavaş görülür. Nəysə dostlar, hamımızın gecəsi xeyrə qalsın. Mən də gedim,
Bir qismat çörək yeyim və şərhlərinizi oxuyacağım. Xahiş edirəm, fikrinizi yazın. Öz mövqeyinizi qoyun ortalığa. Bəli, Maral xanım, mən ürəyimi sıxmıram. Hər bir millət ümumilikdə götürəndə istənilən bir xalq kütlədir. O xalqı kütlədən millətə çevirən o millətin elitasıdır. Amma gəlin bugün bizim elitaya baxaq. Bizim elitanın böyük əksəriyyəti öz şəxsi maraqlarına, barega maraqlarına xidmət edir. Mən məsələn cənab prezident haqqında, Ali Baş Komandan haqqında bir də görsən ki, qəşəng bir post yazıram. Yazıram ki, mujik sostalnımı yaysam, İngilis dilində bəzən də bunu yazıram. Qorxudan hələ ona da like eləməyə bunlar nə qədər yaltaq, şəxsiyyətsiz adamlardılar. Yəni qorxudan ona belə like eləyib, ona fikir yazmaq, o postu elə bil ki, heç kim görmür. Bilirsən nəyə görə? Bunlar öyrəniblər ki, yaltaq kimi belə əyilsinlər, təzimə getsinlər. Ölkənin Ali Baş Komandanına yaltaqlara ehtiyacı yoxdur. Artıq bezib o yaltaqlarda. O kişi oğludur. Ona kişi oğlu kimi şah qabağında durub ona dəstək olan adamlar lazımdır. Yaltaqlara ehtiyacı yoxdur. Öpmək istədiyiniz yer artıq monopoliyadadır. Orada bir millimetrdə yer yoxdur ki, öpəsiz. Nəysə, gecəniz xeyrə qalsın. Allah Azərbaycanını qorusun. Sağ olun.